Fövqəladə Hallar Nazirinin 112 qaynar telefon xəttinə Bakı Ələt Qazax magistral su kəmərinin, Kür-Bakı su kəmərinin 19-cu kilometrliyində Qaradağ rayon ərazisində qəza baş verməsi ilə bağlı Fövqəladə Hallar Nazirinin 112 qaynar xəttinə məlumat daxil olubdur. Məlumatla əlaqədar Fövqəladə Hallar Nazirliyinin Dövlət Yanğın Mühafizə Xidmətinin və Xüsusi Risk Xilasetmə Xidmətinin müvafiq qüvvələri əraziyə su çəkmə və lazımi təhlükəsizlik tədbirlərinin görülməsi üçün əraziyə cəlb olunublar.